verin. Bakın burada biz iki tarafa, bir tarafta terterde insanlara işkence verilip, hansı ki o deyən tərəflərdə sübutlar gətirilə, ailə üzvləri danışır və bizim onlara inanmama səbəbimiz yoxdur. Niyə inanmayayım? Adam çıxır deyir ki, bax mənim üzərimə belə deyək də əridirdilər, o plastik materialları əridib, tökürlər, işkence verirlər və yaxud döyürdülər və yaxud da digər tok verirlər, digər bu ağla gəlməz işkence faktları. Adamlar çıxırlar, adamlar belə deyək, adları, soyadları və çıxırlar, danışırlar. Buna təqdim verilməyib. Və yaxud da əgər yalan deyirsə, niyə cinayət işi açmırsan həmin adam haqqında? Düzdür, burada da mən bilən sizin studiyanızda da kəşfiyyatçı gəlib danışır, məndə işkence verirlər, döydülər, frenlər. Adam geyinib hərim formasının adı, soyadı bəlli, danışır, düzdür. Yalan deyirsə cinayət işi açsın, yalan demirsə cavab verməlisən. Yəni burada əslində bu işkence tərəfi də var. İnsanlara haqsız yerə həbslərə atılıb, işkencələr verilib, haqsız yerə mənəvi terrora məruz qalan insanlar da var. Amma bugün o gün prokurorluq ya, video materiallar yaydı, bilmirəm gördünüz ya yox. Orada da hansı ki xəyanətkarlar da var. Amma burada elə bilin ki, qurunun oduna yaş da yanıb. Kimlərsə zaten xəyanət şəbəkəsi aşkar olunacaq deyə vətənpərvər insanları da o sıraya qatıb qətl edib. Məsələn, hər halda səhv eləmirəmsə bir neçə nəfərin ölümündən sonra bəraiti var. Düzdür ya, yəni bu hökumət əgər buna bəraət verirsə, demək yanlışını etiraf edir. Demək bir yaxşı sual verir. O yanlışı eləyənlər niyə cəzalandırılmır? Düzdür. Burada başqa bir məsələ də var. Əgər doğrudan da xəyanətkar idisə, doğrudan da vətən xaini idisə, o zaman onu tələm-tələsik öldürmək lazımdır. Yox, lazım biz qoy. İzi itirir. Bəs biz onu deyirik. Baxın Afət xan, biz burada biz burada demirik ki, biz burada demirik ki, burada xəyanətkar yoxdur. Düzdür, xəyanətkar olub. Amma özün etiraf eləmsən ki, lap biz özümüzə etibar qoyub və ehtimal edirik ki, Azərbaycan məhkəmələri ədalətlidir. Məsəl üçün deyək, Azərbaycan istintaq orqanları bu işi ədalətli aparıb. Düzdür, lap bunu etiraf edirik. Məsəl üçün deyək. O zaman tutaq ki, biz sizin həbs elədiklərinizi xəyanətkar kimi qəbul edirik. Məsəl üçün, amma özünüzün etiraf elədiyiniz var ki, bəraət vermisiniz. Amma onlar qətlə yetirilib. Bunun cəzası kim? Ortada əməl varsa ya mükafat olmalıdır, ya cəza olmalıdır. Mənim təklifim nədir? Sifarişçiləri var, təşkilatçıları var. Onlar hamısı icraçı, təşkilatçı, hamısı bunlar üzə aydınlanmalıdır. Şərt deyil, onu gətirin Afət xanıma deyin, mənə deyin. Bu əməli ən azı daxildə olmalıdır. Mənim təklifim ondan ibarətdir ki, Afət xanım, bu istintaqı Azərbaycan orqanları, Azərbaycan hüquq mühafizə orqanları belə deyək də apara bilməz. Çünki bizim 5-ci kolon dediyimiz şəbəkə hələ də fəaliyyətdədir. Hələ də bütün orqanların içində o 5-ci kolon bu tərtər işini törədən şəbəkənin qalıqları doludur. Onlar imkan verməz axı orada ədalətli bizim. Mənim təklifim odur ki, Türkiyədən 30 nəfərdən ibarət bir heyət gəlməlidir bu sahə üzrə mütəxəssislər və onlara Ali Baş Komandan tam səlahiyyət verməlidir və onlar bu işi yenidən heç kimin əmisi oğlu, dayısı oğlu olmadan, heç kimin gözün yaşına baxmadan, heç kimin belə deyək də buna qədər ki fəaliyyətinə baxmadan araşdırmalıdır, sənədləşdirməlidir və qoymalıdır prezidentin qarşısına və prezident də ondan irəli gələn addımları atmalıdır. Burada başqa bir təklifim nədir? Mənim təklifim odur ki, bəraət almış, bax, ölümündən sonra, qətlə yetiriləndən sonra bəraət almış zabitlərimizin, əskərlərimizin ailələrinə ən azı 1 milyon manat təzminat ödəməli dövlət. Ən azı. Çünki o adamlar qətlə yetirilib və dövlət olaraq bəraət verib. O ailələr 1 milyon manat təzminat almalıdır. Ən azı, bax, bu rəqəmdən aşağı olmaz. İnsanı sən həyatdan məhrum eləmişsən. Ən azı 1 milyon manat təzminat almalıdır. Dövlət adından rəsmi üzr istənilməlidir həmin ailələrdən. Bu bir mənalıdır. İkinci, həmin dönəmlərdə Afət xanım işkəncə görmüş və işkəncə gördüyü faktı təsbit edilmiş, eyni zamanda bəraət almış digər sağ qalan zabitlər, əskərlərimizə də mənəvi və maddi kompensasiya təzminat təmin olunmalıdır. Ən azı 300 min, 500 min civarında. Ən azı. Çünki bu insanlar dövlət bunların qarşısında yanlış eləyib. O fərqi mən, baxın, mən vətəndaşam, mənim üçün fərqi yoxdur ki, mənə işkəncə verən 5-ci kolon nümayəndəsi idi, Rus agenti idi, yoxsa milli adam. Düzdür, mən onu dövlət kimi görmüşəm. Onun əynindəki dövlətin uniformasıdır. Qolundakı Azərbaycan Respublikasının bayrağı, düzdür, cibindəki vəsiqədə Azərbaycan Respublikasının filan vəzifədə adamı yazılıb. Yəni, dövlətin yanlışı sayəsində vətəndaşları, zabitləri, əskərləri ya işkəncə görüb, ya qətl edilib, düzdür? Və bunun həm siyasi, hüquqi qarşılığı olmalıdır, üzr istənməlidir, onlara tam bəraət verilməlidir, həm də burada maddi kompensasiya ilə təmin olunmalıdır. Yəni, bu ədalət budur.
Yəni bundan başqa mən çıxış yolu görmürəm. Yəni hə, olub bağışlayın. Yox, qardaş, olub bağışlayın nə deməkdir? Onda gəl sənin də bir yaxınını qətli etirə deyə olub da. Elə şey olar. Olmaz. Və əgər biz qanunun işlədiyini, ədalətin işlədiyini göstərmək istəyiriksə, yeganə çıxış yolu budur. Və mən dövlətə də buradan təklif eləyirəm. Baxın, həmin ailələr qətlə yetiriləndən sonra bəraət almış ailələr 1 milyon manat minimum təzminat verilməlidir. Real rəqəm deyil axı. Niyə, niyə, niyə? Sizə veriləcək mi? Niyə verilməməli? Niyə bir partiya sədrinə, niyə, ay Afət xanım, niyə bir partiya sədrinə 5 il 6 il həbsxanada yatıb 234 min manat ali məhkəmə verə bilir? Düzdür ya, yox? Və biri 1 il yarım yatı 70 min manat verə bilir. Amma qətlə yetirilmiş və bəraət almış adama 1 milyon manat verə bilmir. 1 milyon manat nədir ki? Nə böyük rəqəmdir ki, Azərbaycan dövləti üçün 1 milyon manat? Mən sizə deyim 1 milyon manat nədir? Azərbaycanda burada, Bakıda səhv eləmirəmsə, bu konfranslar zalı bir şey tikibləri, kompleks. Bu keçmiş Səttarxana zavodun yerində. Oranın illik saxlanması bilirsiniz neçə milyon manatdır? Neçə? Səhv eləmirəmsə 7-8 milyon manat illik saxlanılma xərci oranı. Saxlanılma xərci gəlir gətirmir. Yəni orada kreslolar təzə qalsın, səs gücləndirici aparatlar ora illik. Xeyr ola biz öz vətəndaşımıza deyim. Bir milyon manat verə biləcək söhbəti getmir. Yəni verəcəkmi? Söhbət olur. Niyə deyil? Niyə verməməlidir? O böyük məbləğ deyil. Yox, əgər istəyirsə, baxın, Afət xan, əgər istəyirsə ki, verməyə bilər, siz düzdürsünüz. Məsələn, deyə bilərsiniz ki, 11 min manat qan pulu vermirlər. Bax, məsələ qan pulu demiş, mən burada adını yazmışdım. Demək, Ağdamdan şəhid ailəsi Sevinç Aslanova, Sovet qızı, Ağcabəddə qeydiyyatdadırlar. Adam şəhidlik pulu alır, şəhidlik təzminatı alır, pensiyası alır. Adama 11 min qan pulu vermirlər ki, sənin yoldaşın mülkü şəxsiydi. Ha, 11 min manat vermirlər buna. Və buradan da dedim, qoy indi araşdırsın o məsələni də insanlar yoldaşı şəhid olub, onun qan pulu onun alının haqqıdır. Sən vermirəm nə deməkdir? Ya, o verilməlidir, orada sosial müdafiə bilmir, Ağcabəddə kimdir, nədir və yaxud da indi Ağdam sosial müdafiəsi, Sahil Babayevə də burada müraciət edir. Qarış, cəmaatın qan pulunu verin, adam adama deyir, qan puludur mu? Məhz qan puludur, cəmaatın qan pulunu verin, qardaş. Bu öz yerində. Və bax, verməyə bilərlər. Görürsünüz, 11 min manat qan pulunu vermir cəmaat. Amma sizə bir şey deyim. Onda nə olacaq? Dövlət-vətəndaş münasibətləri necə olacaq, Afət xanım? Vətəndaşın ədalət sisteminə inancı necə olacaq? Düzdür? Və evladı ölmüş adama, ataya nə mani olacaq ki, əlinə bir daş götürsün, gəlsin, kimisə pəncərəsini sındırmasın, ədaləti özü bərpa eləməyə çalışmasın, düzdür? Əgər ədalətsiz sözün hökm sürürsə, ədalətsizlik meydan oxuyacaqsa, insanlar ədaləti özləri bərpa eləməyə çalışacaq. O ruslarda bir ifadə var, samasul. Düzdür? O vaxtı o sərkərdələr bir vilayəti zəbt eləyəndə, məsəl üçün, igidləri, sərkərdələri öldürəndən sonra onların evlatlarını da öldürürlər. Niyə? Çünki evlatlar böyüyüb qisas almasın. Yaxşı, həmin insanların evlatları salıb qisas almaq istəsən olacaq. Yəni, dövlət ədalətin olduğunu, dövlət olduğunu, qanunların işlədiyini sübut eləməlidir. Və mən dediyim yolda sübut eləməkdən ən ibtidai yollarından biridir. Üzr istənməlidir, kompensasiya ödənilməlidir və istintaq ədalətdə aparılmalıdır. Biz əgər istəyiriksə, Azərbaycan Respublikasının dövlətinin ədalətinə inam qalsın, Azərbaycan Respublikasının vətəndaşı öz dövlətinə güvənsin, iqtidarından getmir, söhbət. İqtidar bugün budur, sabah başqasıdır, Azərbaycan dövlətindən gedir söhbət.